Onlar məni təliyib pilləkəndən yıxdı, yumruq vurdu, təpik içində. Su idarənin işçisi Elçin. Biri də var idi, onun adını bilmirəm. Bir qadının üstünə 7 dənə kişi gəlmişdi su idarədən. İki gücü çatmırlar deyə. İtələdi orada, mən də oradan düşdüm, başım emər yerim dəydə asfaltı. Yox, qoxmurlar. Qoxsalar eğer, Qeybris polisi çağırdım, polis də var idi, hətta burada post patrol. Dedi, polis bizə heç nə edə bilməz. Elə olur, mən də daha durdum, özümə xəsarət elədim. Bugün günorta saatlarında Qax şəhərində Azərsu əməkdaşları ilə şəhər sakini arasında qanlı insident baş verir. Qax şəhəri Nərman Nərmanov küçəsi bina 1, blok 2, mənzil 7-də yaşayan Musayeva Firəngiz Ziyəddin qızı Azərsu əməkdaşları ilə arasında yaşanan mübahisə zamanı bıçaqla özünə xəsarət yetirib. Hadisə yerindən olan görüntüləri sizlərə təqdim edirik. Bax, nə yaşanıb? Aşağıda biz qan gördük. Nə baş verir xanım burada? Su idarədən gəlmişlər ki, suyunu kəsir 30 manat borca görə. Dedim, verə bilmirəm. Oğlum hərbidədir. 22 ayın əsgərdir, buraxmırlar. İmkanım yoxdur, özüm kirayədə qalıram. Neçə aydır kirayə haqqını ödəyə bilmirəm. Dedi, bizim çox vecimizədir. Hökumətin borcu zadı yoxdur ki, dedi sizə. Dedim, nətər yanı, hörmət eləməz sizə, ən azından qazi ailələrinə, bizi kimi analara, baş sahibsiz adama. Dedi, yox. Çox şeydən sonra məni itələdi oradan, şoçkin dabanda durdum ki, kəsməsin. Qayçını götürdü əlində, mən də istədim qayçını əlində götürəm, mən blokdan götürüb yumruq vura-vura, şimdə təpik vura-vura. Pilləkəndən düz aşağı itələdi, asfalta yıxıldım. Deyirsə, mənim durdu, gözüm qızdı, bıçağı götürdüm, gözünə vuramayacaq. Yenə uşaqlar gözümün qabağına gəldi, ona görə özümə xəsarət elədim. Ancaq iş bununla da bitmir. Bu dəfə ki, hələ ki bu jurnaldır, ayağa durub indi başqa cür eləyəcəm. Nə qədər ki, bu devlətimiz mənim kimlərini qayğı göstərmir, mən bildiyimi eləyəcəm. Biri gəlir qazını kəsirəm, biri gəlir suyunu kəsirəm. Devlət mənə pul ayırmayıb. Devlət mənə ayırdığı 167 manatım varlı yardıma oğlum əskərə getdi deyə kəsdilər. Ki, oğlun ora qazanmağa gedibdi. Bəli, sizin oğlun sərhədə xidmətdədir, oğlunuz. 22 ayın əsgəridir. 8 aydan sonra güc bəla ilə pul töküb dokument düzəltdim, 137 manat mən yardım kəsiblər. Mən ayda 170 manat kirayə verirəm. Bəlkə bir 8-9 aydır verə bilmirəm kirayə haqqını mən.